Salam değerli izleyiciler, aziz dostlar. Sizleri bugün Bina Qasabasında, İmam Həsən Məscidinin küçəsində yola çox yaxın, mərkəzi yola çox yaxın, 5 sotdan çox sahəsi olan bir dənə mansarı super bir evlə tanış edəcəm. Birinci mərtəbə tam remontdur. Amma indi sizin yalnız sahəsi ilə tanış edin. Gördüyünüz kimi dəyərli izləyəcəm, çox gözəl bir həyat yanı sahəsi var, çox gözəl. Yəni hamısı var, görürsünüz, üzüm ağacları, üzüm leşləri, alma ağacları, gilas ağacları, yəni ağac səhətdən çoxdur, vişna ağacı, gözəl yaşıllıq, incir ağacı, dəyərli izləyəcəm, çox super bir evdir, çox super bir ev, armud ağacı. Yəni yoxdur, söhbəti yoxdur, bu ağaclara bu nə ağacdır ya? Burada da bir meyvə ağacı var. Burada, bunun şam sahəsidir. Burada yəni quşlar zaten saxlayır. Hani roba imkan versəydi danışardım. Burada onun lülüdür, him sahəsi. Burada toyuq düzəyi, yəni quşlarla məşğul olur. İçəridə də 4-5 tane adlerin otağı var. Orada quş saxlamağa, toyuq saxlamağa. Yəni gözəl bir, gözəl bir, çox ideal bir yerdir. İdeal. Burada da lobadır, bayağıdan başımı aparır. Bağın burası tərəfi. Burası tərəfi. Bak gördüyünüz kimi. Burada da üzüm sahələri, sahəsi düzəldi böylesin. Qəşşən üzüm sahəsi düzəldi. Yəni hamısı ideal vəziyyətlidir. Hamısı da meyvəlidir. Zabor üzüm sahəsinin o tərəfindəndir. Yəni 5 sotdan çox, 6 sota yaxın deyim olar. Yəni o qədər geniş bir həyət. İndi daxil olduq, sizi evdə tanış edin. İkinci mərtəbə remontsuzdur, yəni ikinci mərtəbənin çıxışı yoxdur. Hal-hazırda ev yersinə plazma olduğuna görə dəyərindən aşağı qiymətlidir. Bu boyda həyət, yola yaxın belə bir ev, dəyərdən aşağı qiymətlidir. Daxil olan kimi, sol tərəfdə sanitar qovşaq. Baxın, dəyərli izləyicilər, geniş bir sanitar qovşaqdır. Bir dənə divarın aboyu vurur, belə kafeli vurur deyib. Daxil olan kimi sağ tarafta bir dənə yataq otağı. Baxın dərizdir. Yataq otağın böyüklüyünə baxın. Orada sağ olar biz 5-in 6-ya, 6-dan çox. Yəni geniş bir otaqdır, geniş. Və burada yerləşir mətbəx. Geniş bir mətbəx, geniş. Mətbəxin panoraması kramoy bağçaya. Ev çox ideal bir yerdir, çox gözəl bir yerdir. Hal-hazırda ev uşaqlı ev olduğuna görə uşaqlar balaca aboylar zarı yazır. Ama ev belə süperi, süper. Burada da bir otaqdır. Geniş bir otaqdır, qonaq otaqıdır. Çox, çox geniş, çox bir ideal. Yəni ev təzə tiklidir, köhnə tiklidir, tam oturmuş evdir. Bura koridordur, buradan mansarsın nəzərdə tutulubmuş pilləkən. Yəni ev gəlsə hal-hazırda problemlər olduğuna görə təcili sürətdə satır. Yəni alan şəxs buradan pilləkanı qramoy mansara yerdə bilər. Burada da geniş bir yataq otağı var. Geniş. Gördüyünüz kimi dəyərli izləyicilər, geniş bir yataq otağıdır. Dəyərli izləyicilərim, qiymətə gəldikdə isə qiymət evyəsi tərəfindən 65 min manata satışa çıxardım. Əgər reallıq olsa yenə də endirim var. Tələsin, belə gözəl bağçalı, bağlı, bağatlı ev sizin olsun. Gələn, behi götür, gəl. Bizi izlədiyiniz üçün. Təşəkkürlər.